Bakı şehrinde faaliyet gösteren 7 sayılı şehir poliklinikasında vaksinasyon prosesinde gerginliği yaşandı. Bu arada video görüntüler sosyal şebekelerde yayılıp. Belki arvadıyla vaksinasyon nöbesine gelen kişi poliklinikanın kapısını sındırıp Səhiyyə Nazirliyindən oxu asın sorğusuna cevap olarak bildirilib ki, hadisə ötən gün akşam saat 18:40 radələrində baş verib. Növbədə dayanan vətəndaşlardan bir neçəsi sosial məsafənin qorunması üçün növbəli şəkildə tibb müəssisəsindən içəri buraxılır və qapı bağlanır. Həmin şəxs və həyat yoldaşı poliklinikanın qapısını sındıraraq içəri daxil olub və 3 həkimə xəsarət yetirib. Qurumdan qeyd edilib ki, faktla bağlı artıq hüquq mühafizə orqanlarına rəsmi müraciət olunub.